Qoşulma hərəkatına üzv ölkələrin 18-ci zirvə görüşü dövlət və hökumət başçıları səviyyəsində davam edib. Bakıda toplaşan dövlət başçılarına Azərbaycan Respublikası Prezidenti İlham Əliyev çıxış etmək üçün söz verdi. Pakistan Prezidenti Arif Alvi çıxışında bildirdi ki, terrorçuluq əleyhinə beynəlxalq birlik, həmrəylik göstərilməlidir. Həm daxildə, həm kənarda baş verən toqquşmalar, o cümlədən hər gün artan terrorçuluq hücumları bizi çox mürəkkəb vəziyyətə gətirib çıxarıb. Sabitlik sual altındadır və biz burada müxtəlif gücdən istifadə edə hallarının, o cümlədən qeyri-sabitliyin şahidiyik. Beynəlxalq hüququ vacib hesab edərək, biz o mövqədən çıxış edirik ki, hər hansı bir münaqişənin çözülməsində beynəlxalq hüquqa əsaslanmaq lazımdır. Sonra Prezident İlham Əliyev sözü İran İslam Respublikası Prezidenti Həsən Ruhaniyə ötürdü. Həsən Ruhani bildirdi ki, bugün müstəqil ölkələrin irəli getmələri üçün daha çox əlaqələndirmə və sinerji olmalıdır. İqtisadiyyat sahəsində qloballaşan dünyada ticarətin genişlənməsi inkişaf etməkdə olan ölkələrin gücünün artması məhz ABŞ-ın hegemonluğuna qarşı bir dirənişin nümayiş etdirir. O, özünün hərbi gücünü artıraraq ABŞ müxtəlif istiqamətlərdə, dünyanın müxtəlif yerlərində münaqişələri təhrik edir və bununla da yüz minlərlə insanların həyatına son qoyulub və milyardlarla dollar həcmində ziyan. Türkmenistan Prezidenti Qurbanqulu Berdiməhəmmədov bildirdi ki, təşkilat vahid mövqədən çıxış etməli, öz iqtisadi gündəliyini təşviq etməlidir. Bugün qoşulmama hərəkatının üzvləri güclü olaraq səylərini birləşdirərək əsas məqsədlərə doğru gedirlər. Yəni, qlobal səviyyədə sülhün, strateji sabitliyin və təhlükəsizliyin qorunması üçün çalışırlar. Bu, əslində bizim məramımızı, bizim atdığımız addımların əsasını təşkil etməlidir. Biz dünyadakı qlobal qərarların qəbul edilməsində, tədbirlərin görülməsində yaxından iştirak etməliyik. Əfqanistan Prezidenti Əşrəf Qəni böyük güclərin rəqabətindən və bunun təhlükələrindən danışıb. Qoşulmama hərəkatında bizim iştirakımız, bizim olmağımız, bu bizim ilk öncə burada üzv dövlətlərlə bizim mehriban hisslərimizdən irəli gəlir. Lakin Talibanlarla mübarizəyə gəldikdə demək olar ki, vəziyyət 20 il bundan öncəki vəziyyətlə müqayisədə eyni olaraq qalır. Psixoloji müharibənin yeni metodlarından istifadə olunur. Münaqişələr yenidən alovlandırılır. Bu fikirləri isə Kuba prezidenti Miguel Díaz-Canel qoşulma hərəkatının zirvə görüşünə səsləndirib. Latin Amerikası və Karib dənizi hövzəsində də ölkələrin hüquqlarını müdafiə etməliyik. Bugün bizim cənab Maduro mənim yanımdadır. Biz Bolivar inqilabı ilə öz həmrəyliyimizi nümayiş etdiririk. Bütün çətinlərə rəğmən bu ölkə hələ də ayaq üstündədir. Eyni zamanda Nikaragua hökuməti ilə də biz həmrəyliyimizi ifadə edirik. O, ABŞ-ın həmin ölkəyə müdaxiləsinə baxmayaraq onlar da direniş göstərir. Prezidentlər və digər rəsmi şəxslər ümumilikdə çıxışlarında bildirdilər ki, qoşulmama hərəkatı, terrorçuluğa qarşı mübarizə, dünyada bir sıra regionlarda sülhün və təhlükəsizliyin bərqərar olması kimi məsələlərin həllində, beynəlxalq hüquq normalarına əməl olunmasında mühüm rol oynaya bilər.